siz deyəsən siz Fələstinin tərəfindəsiz. Yoxsa ara sən heç başa düşürsən nə danışırsan, aranı qatırsan? Kim səni buraxıb küçəyə gedib belə suallar verirsən? Nə Fələstin? Fələstin sakitcə oturub orada heç müharibədə iştirak eləmir. Nə Fələstin, nə müsəlman. Nədən danışırsan? Müsəlman dövlətləri, Saudi-Ərəbistanı, Məkkə paytaxtı, İslamın paytaxtı olan bir şəhər və digər müsəlman dövlətləri sənin kimi sərəşi düşməyiblər. Hə? Çünki olabilirlər Hamas kimdir? Sənə nə düşüb? Düşmüsən küçələrə Fələstin, Fələstin. Hamas demirsən, ha, bilə-bilə Fələstin deyirsən, aranı qatırsan. Nə Fələstin? Amma Ermənistan küçələrində də sorğu keçirilir. Və baxın görün indi. Bizdə Azərbaycanda bu Fələstin deyib sinələrini və digər hissələrini cıran ə, ə, zümrə Ermənistandakı zümrə ilə Həm rəy idi, eynidi, ya yox. Bəlkə yox, gəlin baxaq görə Ermənistanda nə deyirlər küçələrdə erməni vətəndaşları. İsrailin quturun. Пусть Палестину уничтожит Израиль. Почему? Да потому что во время второй Карабахской войны Израиль помогал Азербайджану, поставлял этой стране оружие. Надеюсь, что Палестина полностью уничтожит Израиль. Пусть исчезнет эта страна. Çiştelanəmən. İsrail i guluxu jarteliya. Правильно делает Палестина. Нужно полностью уничтожить Израиль, потом и Россию. Знаете почему? Потому что эти страны всегда выступали против нас. Кроме того, Израиль хочет напасть на Иран, поэтому Палестина должна одержать победу. У нас кровоточит душа за Карабах, а вы про Израиль говорите. Почему меня должна волновать война в этой стране? Пусть и сейчас продолжает помогать Баку, как и раньше. Израиль, Хелькет калхит кавакез. Израиль нужно ума набраться, иначе эта страна будет уничтожена. Они ведут себя как преступники, распустили свои руки по всей планете. Пускай Америка тоже развалится. Хватит им мешиваться в дела Армении. Надеюсь, война станет хорошим уроком для Израиля. bəzlərini təbiq. Mən çox sevinirəm ki, Azərbaycanda indi o zümrəb azalıb. Yetərincə azalıb. Amma görün necə parallel var. İçimizə oturub görün ora necə eşidirlər İsrailin əleyhinə danışmaqlar. Eyni narrativlər, eyni sözlər. Bircə orda söz yoxdur ki, müsəlman qardaşlarımıza burdan, müsəlman qardaşlarımıza burdan, müsəlman. Onlar sadəcə onu demirlər. Əslində onlar daha yaxın olmalı idi İsrailə. Çünki müsəlman deyirlər, demirəm Xaşparəslərlə yüzdəylər yaxındlar, amma daha yaxın olmalıdır çünki Xaşparəslı dövlətləri. Xeyr. Görürsüz nə deyir? Biz o məhf olmalıdır, çünki o məhf olmasa İranı məhf edəcək İsrail. O terrorist, o əmmaməli başında əmmamə saxlayıb İslamdən danışıb, amma terror maliyyələştirən bir ə, rejimi məhf edəcəklər. Görün necə təlaşa düşüblər. Bəs pis biz burda bizim o zümrə niyə təlaşa düşüb görəsən, hə? Bəlkə o zümrədə də elə həmin o terroristi məhəllələştirən ən maməllələrin burada uzanan qoludur. 100-100. Hər şey göz önündədir. Bəlkə onlar da anlıyırlar ki, əgər İsrail qalib gəlsə, Rusiyanın həmin bu 2-ci dünya müharibəsindəki Hitlerin siyasətini davam etdirən urur işğalçı Rusiyanın ə, burada sonu gələcək bəlkə onu burada da hissəlilər o zümrə 100ə 100 biz ancaq faktlarla danışmağı xoşlayırıq fərziyələrlə deyil 100ə 100 və indi görəcəksiz kommentlərdə onlar mənə necə təbqi göstərəcəklər niyə çox sadə bu dünya müharibəsidir bu dünya savaşıdır və o gündən günə alovlanır və bu gün İsrail Hamasla üzbəüzdür O Qəzzazlanı, təkrər edirəm, Fələstin deyil, Hamas İsrail ilə üzbəüzdü. Hamas İsrail ilə üzbəüzdü. Və o başlayıb o terroru, o hücuma keçib. O bilirdi ki, İsrail ona cavab verəcək. Plan var. İsrail cavab verisə nə olacaq? Amerika artıq aviya daşıyıcı gəmilərini ə, İsrailin ətrafına gətirir. Bu dünya müharibəsi başlayır. Mən heç kimi qorxuzmuram, amma bu baş verir. Və o Qəzzazlanı Yerdən yeçəyəndən sonra İsrail hava qüvvələri paralel də gətirirəm görün indi bizdə nə qədər peşəkar kəşfiyyatımız var, nə qədər hərbi kəşfiyyatımız peşəkardır Qara Qabada görün necə zər gərcəsindən biz işlədik, bir mülk adamın burnu qanamadı, amma orada qanayacaq. Orda belə deyil. Orda Mossad məşhur. Özü belə öz ə, ağlı ilə, öz belə informativ ə, düşüncəsi ilə məşhur olan Mossad fiyaskə uğradı açıq danışmaq lazımdır. Bilirsiniz ki biz İsrailin təbii tərəfindeyiz və İsrailin burada indi təbliğatı, yəni qələbət təbliğatı gedir. Çünki biz bir biz Şərin əleyhinə xeyir tərəfidəyik və ona görə də biz müttəfiqik bilmişik, amma müttəfiqlər də haqq danışmalıdı, həqiqət danışmalıdı. Orda Massad böyük məğlubiyyətdir, fiyaskadır, bir ağbırçılıqdır bu. Heçində xəbər olmayıb ki. Hə? Demək üzbəyüz duyanan artıq o 50-60-cı illərdəki Yaserə Refat və digərlərinin də təşkilatları deyil, arxasında bir çöklü ölkələr, İran və Rusiya kimi ölkələr ehtim keçərək plan quraraq, ki, öz kəşfiyyatı İranda kəşfiyyata güclüdür, Rusiyana kəşfiyyatı. E, KKBY-dan da əvvəl çar dövləndən onlar orada əməli başdı, çətək qruplar. İsrailin vəziyyəti çox e, çətindir. Və açıq deyək ki, o hücum da çox uğurlu hücumu idi. Olduqca ustalıqca iş gördülər. Bir növbə o deyə planlardan tutmuş, ə, ə, nə bilim, skuterlərə qədər əllərində idi və bütün dünya ən müasir silahlar əllərində idi. Siz fikirin onlar necə təkcə mülki insanları öldürmədilər ki, hərbiçiləri də orada qətillədilər və tanklar hələ keçirdilər. Düz tankları şişə sala bilmirdilər, partladırdılar, amma o hazırlanmış bir əməlli başlı bir plan qurulub ortalıqda. Bir operasiya, bir əməliyyatdır. Bəli, o qəzanı yerlə yesənlənsə, orada yer üstündə ə, yəni bələ əməliyyat keçiriləcək və ondan sonra mən qeyd edirəm ki, digər ölkələr də artıq Suriya qoşulur işə və Amerikada deyib, Amerika deyirsə eləyir. 3-cü qüvvə keçiləcəksə bizdən inciməsinlər. Bəli. Suriya vurulacaqsa Suriyada da İranın qüvvələridir. Orda da odur. Orda da İranın uzantısıdır. Özündən uzaqda çətələri yaradıb ki, çünki özünçə problem var axı. Hər gün xalq ayağa qalxır həm Azərbaycan türkləri, həm bilmirəm ərəblər, həm orada beluclar, həm orada kürdlər, hamısının həm farslar, farslar özləri narazıdırlar. Narazılıq var. Onlar sekulyar dövlət qurmaq istəyirlər, normal ölkədə yaşamaq istəyirlər. Onlar da istəyirlər bütün dünyada olduğu kimi orada konsertlər olsun, insanlar istədiyi kimi geyinsin, istədiyi kimi düşünsün, rəsmlər çəkilsin, teatr olsun, kino olsun. Onlar istəyirlər normal ölkədə yaşamaq istəyirlər. Və o yüzdəndə bu Qaraba böyəcəksə İran əəllərin zərbə altında olacaqsa orada böyük bir siyasi xaos ola bilər. Bizim qulağımızın dibində diqqət diqqət deyirik biz öz vətəndaşlarımıza. Biz barış yurdda barış, cəhanda barış istəyirik. Biz savaşı sevmirik. Biz zəmiriqan tökülsün, körpələr yetim qalsınlar, valideynlər gözlərinin önündə körpələr itirsinlər biz istəmirik bunu. Amma biz istəməylən deyil ki Mən ancaq olanları şərh edirəm indi sizə. Nə baş verdiyini şərh edirəm sizə. İndi gəlirik İsrailə. Bu indi İsraildə baş verən Irpendə və Buçadakı deyilmi? Hə? Biz cənab Netaniyahu nu çox sevirik. Çünki o Azərbaycanı çox sevir və Azərbaycan üçün də ən xoş sözləri deyib həmişə. Biz Azərbaycanla dostluqdir. Əli ilə də, hərəkəti ilə də göstərib filan. Amma sual var da, sual. Ona və onun komandasına. Axı Buçada və Irpəndə, bütün və digər şəhərlərdə Kerseonun özündə də Allaha salındıqdan sonra göründü ki, bax belə körpələrin öldürülməsi, qız-qızazların zorlanması, valideynlərin qız evladlarının önündə güllələnməsi, onların döyülməsi, onların təhqir olunması. Sonra valideynlərin önündə evladları, bilmirəm də, bunlar vəhşidlər, bunlar pitikandırlar. Həmin dəxiqət deyilmi orda? Baş nədir? Mümkündür ki, Ukraynada o vəhşəti görüb üzlü çörəsən və Chamberlain kimi deyəsən ki, əş e, indi hələ bunların eşimiz olmasın, bizə ki gəlib yağın ki, gəlib çatmaz belə şeylər. Gəlib çatacaq və gəlib çatdı. İnanın mənə. Gəlib çatdı. İnanırsınız artıq, görürsüz ona. Mən bu işin olduğuna görə belə demirəm, hə, hə, oldu, görürsüz belə. Xeyr, yana-yana deyirəm, çünki o irpəndə və bu çıda baş verənlərə etiraz etmək lazım idi. O işğalçı ilə, o terroristlə oyun oynamaq, üzünə gülmək və tumarlamaq ki, bəlkə bizlə işi olmadı. Belə deyil. O ancaq kəskin dili başa düşür. Cücü başa düşür. Qüvvəni başa düşür. Faşist Almaniyası Əvvəl Britaniyanı işğal etmək istəyirdi. Və Sovetə bombardman başlamamışdan əvvəl, bombardmanı başlamamışdan, hücumu başlamamışdan, əvvəl, bütün qüvvəsi ilə Britaniyanın üzərinə getmişdi. Ordan ki dişini vurub sındırdılar Hitləri. Başa düşdük ki, oranı o adanı ala bilməyəcək. İngilislər sonra qovuşacaqlar, əzimli bir xalqdır ordakı xalq. Başında da Çerçil dayanır və onlar xeyrin yanındadılar. Əlbəttə Amerika kömək eləmirdi o vaxt Britaniya. Demək ki, Ukraynaya və İsrailə vaxtında kömək eləmirdi. İndi indi hələ yarı yolda da Amerika. Amma yenə də xilas Amerika. Baxın, indi əyllərim o bu xeyir ordusunun başına keçməsə vəziyyət çox ağır olacaq. Ki keçir gözümüzün önündə və əminəm ki, də keçəcək. Həmişə sonunda xeyir qalib gələr. Amma nə üçün tarix gözümüzün önündə bizə bu dərsləri verir və biz bu dərslərdən heç bir nəticə çıxarda bilmirik